Bu gün sizlerle psixoloji barier, psixoloji məsafədən danışacam. Yəni mənası nədir? Artıq ə, uzun müddətdir ki, ölkəmiz, hətta bütün dünya koronavirusla mübarizə aparır. Özümüzü necə qoruduq bu virusdan? Fiziki məsafə saxlayaraq, bəzi tədbirlər alaraq, bəzi işlər görərək özümüzü bu virusdan mütləq ki qoruduq, bəziləri qoruya bildi, bəziləri qoruya bilmədi. Yəni hər kəsdə bu bir cür alındı. Bəs yaxşı Elmi düşünək ki, həyatımızda da bizim virusa bənzəyən insanlar var. Bəs yaxşı, onlardan biz özümüzü necə qoruya bilərik? Çünki mən çox rastlaşıram, yəni düşüncələrlə, beyinlərnə müxtəlif, çoxlu fikirləri salıb özünü yeyib bitirən insanlar çox gəlirlər seanslara, ətrafımda da çox görürəm addətən təhcir qadınlarda mən müşahidə edirəm. Bax, ə, məsəl üçün yoldaşları ilə danışanda deyir ki, bax bacı, ana, filan sözü dedi, filan sözün mənası məni incitməyidi. Hələ də mənimlə əlaqəşir, hələ də mənim məndən əl çəkmir. Nə istəyir məndən? Yeterincə çoxdur, yəni bu tip insanlar çox çəkə bilərəm. Yəni mən ona heç nə eləmirəm. Mən ona yaxşılıq edirəm. O mənimlə əляşməkdən əl çəkmir. Bəs mənim günahım nədir? Mənim səhrim nədir? Axşam məsəl üçün yataqlarına girəndə, başlarını yastığa qoyanda baxo başlayırlar düşünməyə o deyilən sözləri ki, bu flon sözün mənası buyumuş. Yəni daha çox özlərini doldururlar və da onlarda əlbəttə ki, stress və əsəb yaradır. Bəs yaxşı əsimsəcək oruya bilərik virus tipli insanlarda. Ümumiyyətlə mən ən, nə görmüşəm bu tip insanlarda ən çox? Deyirlər ki, keşki həyatımda olmasa. Nə vaxt bitəcəkdi? Nə vaxt bu insan məndən əl çəkəcəkdi? Təəssür var olsun ki belə insanlar həyatımızda hər zaman olubdu. İndidə var və hara gedirsiniz? Gedin dünyanın hansı yerinə gedirsinizsə gedin. Yenə də virus tipli insanlar həyatımızda olacaq. Bu qaçaılmaz bir şeydir ə e, istər işdə olsun, istər qohumluq münasibətlərində, hətta ailə daxilində də belə insanlar var. Böyük ailələrdə də belə insanlar var. Qonşuluq münasibətlərində də. Yəni bu qaçılmaz bir şeydir. Bunu bir dəfəlik qəbul etmək ki, bu qaçılmaz bir şeydir. Həyatımızın hansı bir sahəsində mütləq ki, qarşımıza belə bir insanlar çıxıbdı, çıxır və çıxacaqdır. Bəs yaxşı, mən özümü o insanlardan necə qorumalıyım? Necə ki, baxın, koronavirusla men bayaqdan fəranda bir məsafə saxladıq, bir barier, bəzi tədbirlər aldıq. Virusli insanlardan da psixoloji barier çəkəcəyik. Yəni o insanların düşüncələrini, fikirlərini nə qəlbimizə, nə zehnimizə buraxmayacağıq. Yadınızda saxlayın. Ümumiyyətlə mənfi düşüncəli, pis fikirli insanların əsletə bu cürdü. Yəni bunların başqa bir məşğuliyyəti yoxdur. Bunların başqa bir məşğuliyyət sahəsi olmadığı üçün məşğuliyyət sahəsi nədir? Yəni öz həyatları, öz ə, ailələri, yəni önəmli işləri ilə məşğul olmağı kənara qoyublar. Başqalarının zehnini, qəlbini kirləndirməklə, yəni məşğuldurlar. Hətta bunlara biz vampir tipli insanlar deyirik. Çünki səni incitməklə, səni yormaqla, sənin qəlbini, zehnini kirlədirək sanki sənin pis olmağınla vampir kimi qidalanır. Yəni bu ona həz verir. Bu ona belə deyim də öz ailəmində xoşbəxtlik verir. Nə edəcəksən? Yəni o insanların düşüncələrini birincisi məsafə saxlamağı bacaracaqsans, kim olursa olsun psixoloji bir barier çəkəcəksən. Sən bundan bu tərəfə keçə bilməzsən. İkincisi, çalış ki, sözlərini, beyninə və qəlbinə buraxmayasın. Çünki bu insanın sənin həyatında nə dərəcədə önəmli bir yer tutduğuna əvvəlcə fikir verin. Bəzən o insanlar heç də önəmli bir insanlar olmasdan onların həyatımızın düz mərkəzinə, yəni onların dediklərini sözü düz həyatımızın mərkəzinə qoyuruq. Bax bunu düşünün ki, mənim üçün önəmli olmayan bir insanın sözünü mən nə üçün həyatımın mərkəzinə qoyub bu qədər önəmə eləyirəm? Yəni önəmsiz insanın sözlərini də mən arxada, arxamda qoymağı bacarmalıyam. Bax buna çalışın. così non si può virus di influenza